Həmin torpaqlarımız baxış xaldan azad olunub. Bugün ekofəallarımız da həmin torpaqlarda o istismar olunan, qeyri-qanuni istismar olunan yataqlara qarşı belə deyək, əleyhinə aksiyalar keçirdilər. Və, amma bu torpaqların işğaldan azad olunması üçün biz ən başlıcası şəhidlərimizə, qazilərimizə, müharibə veteranlarımıza borcluyuq ki, elə müharibə veteranları da hər zaman dövlətin diqqət və qayğısı ilə əhatə olunub. Xüsusilə də bax onlar müharibəyə gedərkən bəzilərinin təhsilləri yarımçıq qaldı. Və yaxud bəziləri sonradan təhsil almaq istəyirlər. Yəni gənclərdə əksəriyyəti gedib orada döyüşənlər. Müharibə veteranları arasında əgər tələbə olmaq istəyənlər varsa, sizin üçün tələbə krediti müəyyən olunub. Özür dilək, güzəşli faizlərindən 2% tələbə krediti ayrılır. Bu həm bura aiddir, həm də ailə başçısını itirən ailələrə də aiddir. Ətraflı indi. Artıq müharibə veteranı adı almış tələbələr də sosial tələbə kreditindən istifadə edə biləcəklər. Bu, təhsil tələbə krediti fondunun vəsait hesabına, təhsil tələbə kreditlərinin verilməsi qaydasında edilən dəyişiklikdə öz əksini tapıb qərara əsasən, ailə başçısını itirməyə görə əmək pensiyası alanlara eləcə də, ölkənin ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarını iştirak edərək, müharibə veteranı adı almış şəxslərə sosial təhsil tələbə kreditindən istifadə etmək hüququ verilir. Həm ali, həm orta ixtisas təhsil müəssisələrində, həm Milli Məclisin deputatlarının dəstəyi ilə vətəndaşlar ilə görüşlərimizdə, həm də regional təhsil idarələri ilə birgə orta məktəblərdə müəllimlər, abituriyentlər və onların valideynləri ilə keçirdiyimiz görüşlər zamanı bizə bir sıra təkliflər və rəylər, suallar ünvanlanırdı. Biz də həmin rəy təklifləri dəyərləndirir və müvafiq olaraq təkliflər ilə bağlı təhlil və araşdırmalar aparırıq. Elə bu təkliflərdən ikisi vətən müharibəsi iştirakçısı olan tələbə və ailə başçısını itirməyə görə pensiya alan tələbə. Bunlar qaydalarımıza yeni əlavə olunmuş iki sosial status olaraq artıq qaydalarda təsdiqlənmişdir. Sosial tələbə kreditinin faizi standartdan daha azdır. Kredit alan şəxslər həmin məbləği təhsilini başa vurduqdan sonra ödəməyə başlayacaqlar. Müharibə veteranlarına dövlət tərəfindən göstərilən daha bir qayğının göstəricisidir ki, həmin şəxslər sosial kreditlərdən istifadə biləcəklər. Həmin kreditin faiz dərəcəsi illik 2% və ali və orta ixtisas təhsil müəssisəsində təhsil alan şəxslər bu kreditdən istifadə edə bilərlər və təhsil aldığı müddətdə yox, təhsil müddətini bitirdikdən sonra və əlavə 2 ildə möhlət hüququ verilir və bundan sonra artıq onların təhsil haqqının ödənilmiş hissəsinin 2% illik əlavə ödəniş olunur və bu da dövlət tərəfindən həm sosial baxımdan həssas əhali qrupuna aid olan dövlət siyasətinin bir göstəricisidir. Bugünə qədər 4265 nəfərə tələbə krediti verilib. Onlardan 1641 nəfərin müraciəti sosial, 2624 nəfərin müraciəti isə standart təhsil tələbə krediti olaraq rəsmiləşdirilib. Nilufər Səlim, Cavid Qurbanov, Təli Səhər.